Salam, hər vaxtınız xeyir olsun. Əziz televiziya tamaşaçıları, çox hörmətli Qəbələ televiziyasının izləyiciləri, əziz qəbələlərimiz, qərib eldə yaşayan xalqımız, salamlayırıq hər birinizi, qızıldan dəyərli vaxtınızı ayırıb, bizlərə dəyər verən, ekran başında yerləşən bütün televiziya tamaşaçılarını salamlayırıq. Qəbələnin səsi verilişi efirdədir. Təbii ki, bir il ərzində Qəbələnin səsinin verilişi mən Nurlan Tunarın təqdimatında yayımlanıb və arzulayıram inşallah Qəbələ televiziyamız kimi verilişimiz də uzun ömürlü olsun. Yaxın bir zaman kəsiyində əziz televiziya tamaşaçıları Qəbələnin səsi verilişinin yubileyini biz keçirdik və sizlərin xoş arzularını dinlədik. Və bu bir il ərzində, əziz televiziya tamaşaçıları, mənim çox böyük arzum idi ki, elə bugünkü verilişimi ürəklə, bugünkü verilişimi qəlblə, elə başqa verilişlərim ki, bu verilişə xüsusi marağım var idi. Çünki bugünkü verilişimizin mövzusu tam fərqlidir. İllər öncə bu torpaqda doğulub, böyüyüb, bayağı başa çatan elimizin şair oğlu Tacəddin Şahdağlı haqqındadır bugünkü verilişimizin mövzusu. Əziz izləyicilərimiz, təbii ki, bugün inşallah mənə yaxın olan ideal qrupunun üzvləri, dəyərli musiqçilərimizə və çox dəyərli qonaqlarımla birgə verilişimizi inşallah sözlü, sazlı başa vurarıq. Sizlərin təbii ki, kömək ilə, sizlərin dəstək ilə. Və bugünkü verilişimizin qonağı elə mərhum şairimizin evladı, Qəbələ Şəhər Uşaq İncəsənət Məktəbinin müəllimi Ədibə müəllimə xoş gəlib, səfa gətirmişsiniz. Və xanım müğənnimiz hər zaman sənətinə böyük hürmətim var. Hicran Selcan ekranlardan sizə yaxşı tanışdı. Hicran xanım, bizim sözümüzü sayıb, seçib gəldiyiniz üçün Qəbələ torpağına sizə öz minnətdarımızı bildiririk. Əziz izləyicilərimiz, Emin müəllim bizim gözəl şairimiz və mərhum şairimizin çox yaxın dostu. Bugünkü verilişimizin qonağıdır və ürəklə verilişdən öncə bizim söhbət əsnasında söhbətimiz olmuşdu. Emin müəllim çox sevə-sevə buyururdu verilişimizə və bugünkü verilişimizə baş tutdu. Biləsən müəllimi, əziz izləyicilərimizi, valla tərif eləməyə ehtiyac yoxdur. Çünki biləsən müəllim sintisat rifatçımız Sərvan qardaşımızın atasıdır və illər deməyək, çox yaxın zaman kəsində verilişimizin, bilmirəm, üçüncü, dördüncü buraxılışı idi. Biləsən müəllim mənim verilişimin qonağı idi. Əziz izləyicilərim, mən hər zaman toy şənliklərində, ziyafətlərdə, verilişlərimdə elə bir gün olmasın ki, orada 44 günlük savaşda bizi bu günlərə çatdıran o igid şəhid balalarının adını çəkməyim. Elə onlardan biri də şəhidimiz Xeyirbəyin atası Cəlil Xeyirbəydir. Mən çox qəmli notlara toxunmaq istəmirəm. Zatən o insanlar, o oğul balalarımız, bu torpağın üstündə böyüb boya başa çıxan o oğul balalar bizim bütün arımızı, qeyrətimizi, namusumuzu bütün dünyaya bəli, çatdırdılar ki, biz heç bir vaxt əyilməz xalq, heç bir vaxt yenilmərik. Cəlil müəllim, xoş gəlib, səfa gətirmişsiniz. Siz ata-anaların əllərindən öpürən bir vətən evladı kimi ki, bu vətənin, bu torpağın başını sizlərin evladları uca elədi. Ədibə müəllim, xoş gəlib, səfa gətirmişsiniz bir daha. Verilişimizdə sizi görməkdən məmunuq. Müəllimə, yaxşı bir deyim var ki, İnsan var, evdən gedir.
insan var elden gedir. Mərhum şairimizin yoxluğunu hiss edirsiniz, hiss elətdirir mi onun yoxluğu sizlərə? İlk öncə Nurlan müəllim, atam üçün belə bir veriliş təşkil elədiyinizə görə sizə böyük təşəkkürümü bildirirəm. Yəni, mən bilirdim ki, bu sizin çoxdankı arzunuzdur. Bir Qəbələli olaraq, yəni bir şairin qızı olaraq, bütün ailəmiz adından sizə, bugün burada iştirak eləyənlərə, əməkdaşlara, kimin nə əziyyəti varsa, gələn qonaqlara, hər birinə təşəkkürümü bildirirəm ailəmiz adından. Çox sağ olun, var olun. Gözəl sözlüdür ki, insan var evdən gedir, insan var eldən gedir. Tacəddin Şahdağlı bir ata kimi bizim evdən gedib. Amma bir şair kimi, bir poeziya insanı kimi eldən gedib, təbii ki. Onun yoxluğunu ata kimi hiss eləyirəm. Təbii ki, evdə özünüz də bilirsiniz ki, mən onunla bir yerdə yaşamışıq. Yəni, ona görə onun ata kimi evdən yoxluğunu çox hiss eləyirəm. Ruhu şad olsun. Çox sağ olun, Allah razı olsun sizdən. Bayaq siz də dediniz ki, sizə söz vermək barəsində dedim, kövrəlməsəm çıxış eləyə bilərəm. Yəni, mən atama daha yaxın olmuşam. Həm son beşi evlat kimi məni çox istəyib. Bəli. Həm də bir yerdə yaşadığımıza görə. Yəni, o həkimə ehtibar eləmədiyi dərdini elə bil mənə ehtibar eləyirdi. Elə bilirdi onun dərdini, dərmanı mənə. Amma bugünkü gündə sağ olsun poeziyaya, musiqiyə dəyər verən insanlar ki, atamın şair kimi yoxluğunu bizə hiss elətdirmirlər. Çünki istənilən vaxt mən radio, televiziya kanallarında atamın mahnılarını, şeirlərini, bizim gözəl sənətkarlarımızın ifasında eşidirəm. El məclislərində, xüsusilə sizi vurğalamaq istəyirəm Nurlan müəllim. Mən bunu həmişə dəyərləndirirəm ki, mən Qəbələdə hansı el şənliyinə getsəm, Nurlan müəllim orada mənə atamın mahnılarını ifa eləyir. Sağ olsun, Allah razı olsun. Bu bizim boynumuzun borcudur ki, o ne bir şairin... Borcumuzdursa da, Qəbələli kimi yəqin ki, şairi dəyərləndirmək hamının borcudur. Bəli, elə bir şairin nəğmələrini ifa eləməmə, Ədbə müəllimə. Valla, şeiriyyat üçün, nəğm, musiqi elmi üçün, incəsənət üçün xəyanət olar. Valla belədir. Çünki Ələkbər Tağıyev kimi, Əfsər Cavanşirov kimi, Vatif Adıgəzoyalov kimi dəyərli bəstəkarla iş birliyi görmək, yəni onlar, valla, bu danılmaz deyil, bu fakt. Təbii ki, sağ olun, belə dəyərləndirdiyiniz üçün. Atam da rayonda yaşayan bir şair olub da, ucqar bir rayonda. Yəni, onun şeirləri, misraları o qədər dəyərli olubdur ki, o elə tanınmış bəstəkarlarımız onun şeirlərinə müraciət ediblər. Yəni, bu, onun şeirləri haqqında çox tarixçələr var, bəstəkarların dilindən eşitdiyimiz. Ona görə mən çox uzunçuluq eləmək istəmirəm. Yəni, burada digər yoldaşlar da var, gəliblər, sağ olsunlar, atamın yaxın dostları var, Hicran xanım var, uzaq məsafədən gəlib təşəkkür eləyirəm bugünkü tədbirə. Hər birinizə mən sonsuz təşəkkürlərimi bildirirəm. Sağ olun, var olun ki, atamı çox belə dəyərləndirmişsiniz, belə bir veriliş təşkilləmişsiniz. Çox sağ olun, bir daha ailəm adından sizə təşəkkürümü bildirirəm. Sağ olun, var olun, xoş gəlib, səfa gətirmişsiniz. Dəyərli televiziya tamaşaçıları, şairimizin həyatı ilə, təhsil və əmək fəaliyyətinə yaxından tanış olaq. Tacəddin Abdullahoğlu Məmmədov, Şahdağlı təxəllüslü. 29 mart 1928-ci ildə Qəbələ rayonunun Xırxatala kəndində, Dülgər ailəsində anadan olmuşdur. Şairin bir oğlu, 5 qızı, 14 nəvəsi, 15 nəticəsi var. Şair 9 aprel 2019-cu ildə Qəbələ şəhərində vəfat etmişdir. Məkanı cənnət olsun, ruhu şad olsun. Təhsil və əmək fəaliyyəti bundan ibarətdir. İbtidai təhsilini Qutqaşen, indiki Qəbələ rayonunun Xırxatala kəndində, İbtidai məktəbdə 1935-39-cu illərdə, orta təhsilini isə rayon Bum kəndində, orta məktəbdə 39-45-ci illərdə almışdır. O, Ağdaş Pedagoji Texnikumunda 45-48-ci illərdə Azərbaycan Dövlət Pedagoji İnstitutunun Dil Ədəbiyyat 1953-57-ci illərdə və Azərbaycan Dövlət Universitetinin Jurnalistika Fakültəsində 69-75-ci ildə təhsil almışdır. 1950-52-ci illərdə orduda xidmət edərək kiçik leytinant rütbəsinə qədər ucalmışdır. Qəbələ rayonunun müxtəlif məktəblərində və Xaldan rayon məktəblərində Azərbaycan dili və ədəbiyyatı müəllimi işləmişdir. Qəbələdə vaxtı ilə çıxan Qalibiyyət qəzetinin redaksiyasında əvvəlcə ədəbi işçi, baş ədəbi işçi,
Sonra isə şöbə müdürü və redaktor vəzifəsinə qədər qalxmışdır. Şairimizin ədəbi fəaliyyəti bundan ibarətdir. Şair Azərbaycan Yazıçılar və Jurnalistlər Birliklərinin üzvü idi. Şair eləcə də SSR Jurnalistlər Birliyinin üzvü olmuşdur. Şairin 19 kitabı dərc olunub. Elə İlk Şeirlər kitabı 1970-ci ildə Gənclik Nəşriyyatı tərəfindən nəşr edilib. Sonrakı kitablarına bunlar daxil edilir. Rəna və Quşlar 1979-cu il, İşıqlar Uşaqlar 1983-cü il, Dağlarda Qar Yağıb 1986-cı il, Yaxşılıq 1990-cı il, Mənim Altı Ürəyim 1998-ci il, Qəbələnin Əfsanəsi 1998-ci il, İbrahimin Nəğmələri 1999-cu il, Salam Dağlar 2001-ci il, Gülnaz 2002-ci il, Üzeyir Sevgisi, Səməd İstəyi 2003-cü il, Ərəş Elləri 2004-cü il, Gecə Durnalar Gedər 2005-ci il, Mən Qocaldım 2006-cı il, Dahilər Görüşür 2007-ci il, Çiçəklər Dərsdən Gəlir 2009-cu il, Cürətsizin Cürəti 2009-cu il. 20-dən çox şeirinə Azərbaycanın tanınmış bəstəkarları, o cümlədən Bəxtiyar Kərimov, Cahangir Zülfüqarov, Əfsər Cavanşirov, Ələkbər Tağıyev, Nazim Qəmərlinski, Ramiz Mustafayev, Sevda Məmmətli, Vasif Adgözəlov və müğənni Seri Xalq artisti Zeynəb Xanlarova mahnılar bəstələyib. Xalq artisti Zeynəb Xanlarova, xalq artisti Şövqət Ələkbərova, Akif İslamzadə, Elmira Rəhimova, Aygün Bəylər, İlqar Moradov və başqa-başqa xalq artistləri, əməkdar artistləri tərəfindən hələ də ürəklərimizdə ifa olunur, hələ də qəlblərimizdə yaşayır. Elə yeri gəlmişkən Hicran Selcan bayaq da qeyd elədim ki, Hicran Selcan ekranlardan yaxşı tanışdı sizlərə. Hicran xanım, xoş gəlib səfa gətirmişsiniz. Sizi verilişimizdə görməkdən məmunuq. Sözümüzü dinlədiniz və hər zaman addımımız Azərbaycanın bütün bölgələrinə, nəinki Qəbələyə. Bax, belə gözəl verilişlərə, elimizdə, obamızda biz onsuz da toy adamlarıyıq. Biz incəsənət işçiləri hər zaman arzumuz budur ki, hər qapılarda, hər evdə, hər ocaqda xeyir günlər, xoş günlər olsun. Ümumiyyətlə, qara buludlar çəkilsin vətənimizin üstündən. Biz buna layiq xalqıq. Xoş gəlmişsiniz. Çox sağ olun, Nurlan bəy. Təşəkkür edirəm Qəbələnin səsi. Verilişiniz hər zaman uzun ömürlü olsun və ən başlıcası sizə can sağlığı arzulayıram. Qonaqlarınızın hər birisini salamlayıram. Dəyərli musiqilərimiz var olsunlar, gözəl şairlərimiz və şairimizin xanım xatın qızı var olsun ki, bax, bu gözəl gündə yad eləmək üçün buyurub gəlibdir, öz gözəl, dəyərli vaxtını elə sizlər üçün, bizlər üçün xərcləyibdir. Siz də var olun ki, doğrudan da bu gözəl şairimizi yaşadırsınız. Var olun. Təbii ki, hər birimizin borcudur onun bəstəsinə, sözlərinə yazılan mahnıları yaşatmaq. Çünki bizlər yaşatmalıyıq ki, gələn nəsillər də bu gözəl mahnıları, bu gözəl mahnılara bəstələnmiş sözləri unutmasınlar. Yəni,
unutmaq olmaz. Qeyri mümkündür, bəli. İzran xanım, elə sizi səhnəyə dəvət edirik. Şairimizin gözəl bir nəğməsini ifa edin. Dinləyicilərimiz, izləyicilərimiz üçün də çox xoş olar. Buyurun, səhnə sizindir. Gözəl ifa üçün. Bəli, bu nəğmələr doğrudan da hər zaman alqışa layiqdir. Allah bir daha deyirəm, mərhum şairimizə qənə-qənə rəhmət eləsin. Dəyərli televiziya tamaşaçıları, əziz qəbələlilərimiz, əziz qəbələ televiziyasının izləyiciləri. Bu ad hamıya tanışdı. Emin Baratoğlu. Qəbələ torpağının Emin Baratoğlu kimi, Tacəddin Şahdağlı kimi, Polad Həşimov kimi o qədər dəyərli belə evlatları var ki, vallahi dünyanın əziz izləyicilərimiz hər yerindən şairlərimizin, incəsənət xadimlərimizin, qəhrəmanlarımızın səsi gəlir. Bax, ona görə Allahımıza minnətdarıq ki, bu torpaq belə şair oğullar, şairə xanımlar yetişdirir, incəsənət adamları, qəhrəman evladlar yetişdirir. Emin müəllim, xoş gəlmişsiniz. Verilişimizdə sizi görmədən belə necə deyirlər, ürəklə çox mənim üçün xoşdur, çox məmnundur mənim üçün. Çünki böyük arzum idi ki,
Mirəsən müəllimi tək dəvət eləmişdim. Valla sizi arzum, qəlbimdə arzu kimi düşünürdüm ki, elə Ədibə müəllimin də yanaşması çox yaxşı oldu ki, mərhum şairimizin yaxın dostu olmuşuz. Müəllim, yada salaq, qeyd eləyək. Olub keçənləri, şairimizlə o gözəl günləri xatırlayaq. Xoş gəlib səfa gətirdiniz, buyurun. Çox sağ olun, Nurlan müəllim. Əvvəlcə sizə Qəbələ televiziyasına təşəkkürümü bildirirəm, sizə təşəkkürümü bildirirəm. Bugün mənim ustadımı, böyük bir şairi, xalqın şairini, sevimli qələm dostumu, ustadımı yad edirsiniz. Qəbələ televiziyası onun haqqında belli çəkir. Bu sayədə sizin əməyiniz çoxdur. Çox sağ olun, bir daha təşəkkür edirəm. Sizlər sağ olun. Mən Tacəddi müəllim haqqında çox söz deyə bilərəm. Tacəddi müəllimdən 50 ildən yuxarı biz düz çörək kəsmişik. Bir-birimizin evində öz ailəmiz kimi olmuşuq. O mənə həm ata idi, həm qardaş idi, həm ustad idi. Ondan çox şey öyrənmişəm. Nurlan müəllim, çox sağ olun. Təşəkkür edirəm ki, mənim də bugün bu tədbirə ustadım haqqında hazırlanmış verilişə dəvət eləmişsiniz. Sevinirəm, fərəhlənirəm. Sizə də uğurlar hazırlayıram, Qəbələ televiziyasına uğurlar hazırlayıram. Çox sağ olun, təşəkkür edirəm. Mən ustadım Şaxtalı haqqında çox söz deyə bilərəm. Çünki bizim ömrümüz, günümüz bir, deyərəm, 50 ildən artıq bir yerdə keçib. 80-90-cı illərdə, həmən illərdə ömrünün, deyərəm ki, sonuna kimi elə bir gün olmurdu ki, mən onunla görüşmüyüm. Redaksiyadan təsərrüfatlara gedirdik, ayrı-ayrı obyektlərə gedirdik, yazılar hazırlayırdıq. Amma ilk tanışdığım 1967-ci ildən olub və həmən gündən, həmən ildən o mənə dəstək olub, redaksiyada əlimdən tutub, qolumdan tutub, yol göstərib və tədricən yavaş-yavaş əvvəllər məqalələr, yazılar yazırdım, sonradan şeir də yazmağa başladım və mənə dəstək olub. Pisə pis, yaxşıya yaxşı deyirdi bu kişi. İndi çoxlar deyir ki, ya belə deyir, Tacəddi müəllim belə deyirdi, belə. Və elə demək lazımdır. Elə deməsə, bugün mən emin ola bilməzdim. Məni emin eləyən Tacəddi Şaxtalı olub. Qalibiyyət qəlisi olub. Mən ömür boyu onun ruhuna borcluyam. O xəstə olanda biz tez-tez yığışıb qələm dostları gedirdik. Çox sevinirdi, fərəhlənirdi. Ədibə xanımın şahididir. O mənə atalıq edibdir. Ustadlıq, yox, atalıq edib. Bugün ki, kitablarım da onun məhsuludur, onun zəhmətinin məhsuludur. İlk kitabım çıxanda, həmçinin obrisi kitabı, çox sevinirdi. Elə bir öz kitabı çıxırdı. Deyirdi ki, əmin, bir dənə, iki dənə çıxandan sonra öz axarına düşəcək, inşallah yaxşı olacaq. Həqiqə mənim, mən bugün çox kövrəlirəm, danışma çətin, saatlarla danışaram. Mənə çox böyük dəstək olub, ümumiyyətlə Qəbələ yazarlarının dəstək olub. Haqqın tərəfdarın düz danışardı, qətiyyən yanında yalan, əyri danışmaq, kimsə başqa tərifləmək olmazdı. Haqqın tərəfində duran idi, üzünə deyərdi hər şeyi. Və mənə də deyirdi ki, yaxşı olanda deyirdi bu şeir, bu şeirdir, o pis olanda deyirdi, bu şeir də öyle, apar işdə. Ona görə də bəzi adama görsən, bu pis görünür ki, niyə belə deyir, bəs pisə pis, yaxşı deməklə gəlib irəlləmək olmur. Və bugünkü gündə biz, mən bugünlərim 22 kitabın müəllifiyəm. Ola bilməzdim. Mən sizin vaxtınızı çox almıram. Burada yoldaşlar da var. Bir daha təşəkkür edirəm. Necə deyərlər, mən həqiqi mənada o mənə ata olub. Bir dəqiqə olsun, mən onu yaddan çıxartmıram. Hər an mənim ürəyimdə, qəlbimdədir. Onun məzarını da il dönümündə 2 ildir gedib qeyd edirik. O tərif olmasın, sağ olsun, bizim qələm dostlar da həmişə məni başda tutmaq şərti ilə bir yerdə deyilər, müəllim, sizənin ustadınızsa bizim də ustadımızdır. Mən onun ruhuna borcluyam. Mən nə qədər yaşayıram, Emin yaşayır, Tacəddi Şaxtalı yaşayacaq. İndi təzə onun xatirəsində kitab hazırlayırıq, Qəbələ yazarları, onun haqqında əzizlərin, yaxınların, dostların xatirələri, o dostları tapıram, inşallah yaxın gələcəkdə işinizi görəcək. Çox danışa bilərəm, bayaq deyim ki, vaxtınızı almıram və son vaxtlar ona yazdığım 80 illiyində 2008-ci ildə bir şeir yazmışdım. Yoldaşlar da orada
iştirak edildi. Bakı'dan da şairler iştirak edildi. Oktay Rıza iştirak edildi. Sonra Musa Yakup iştirak edildi. Gence'den Alemzer Elzade Hanım o iştirak edildi. Çoklu yoldaşlar vardı, dostlar, tanışlar. Büyük bir tantana geçirdi. Ve son vaxtlar ona bir şehre esrelemişim. İcazı verseniz, vaktimiz varsa onu seslendirdim. Buyurun, buyurun. Memnuniyetle, memnuniyetle dinlemek bizim borcumuzdur. Evet, çok sağ olun. Mene ata idi, hem de ki ustad. Her an desteğiyle verirdi kanat. Yaman inanırdı mene dost kimi. Kazanabilmiştim çok hürmetini. İlham perisini ben ondan aldım. Onun sayesinde attan kazandım. Dağa sökenmiştim, o bir dağ idi. El çatmaz zirveydi, güllü bağ idi. Mene kalem verdi, mene ders verdi. Kimseye eğilip hiç baş eğmedi. Nağmekar şair tek vardır hürmeti. Dostların yolunda sonsuz zahmeti. Düze düz deyirdi, eğriye eğri. İnceden inceydi kövrek yüreği. 150 ilden çok kestik düz çörek. Bu yolda herkese biz olduk örnek. Benim her sevincim onunki idi. Önde görmek idi beni məqsədi. Mahnısı seslenir tez tez efirde. Her vaxt adı gezir dodakta, dilde. Yaşadı, yarattı, açtı 90'ı. Yandırdı ölümü, dostu, yakını. Değerli ustadım gitti elimden. Aziz hatirəsi çıkmaz kalbimden. Bəli, ustadımın, Şahdalının aziz hatirəsi heç vaxt kalbimden çıkmır. Ne kadar ki ben yaşayıram, onu da ruhu benimle yaşayır ve benim kalemimin, ne dediler, vuran yüreğidir bugünkü günde de. Teşekkür ederim. Bugün onu ruhundan gıda alıp yazıram, kitabına çap ettirem. Bir daha ruhu şad olsun. Amin Allah. Edibe mevimde ne dediler, ben görüyorum, benimle çok büyük fakirli ki, ben de onunla bir balam kim fakirliyim ki. Görür ki ustadı yaddan çıkartmıyor. Bu bizim mükaddes borcumuzdur. Teşekkürler size. Hamurda hoş bir daha teşekkürlerim. Müvaffakiyetler arzuluyorum. Çok sağ olun. Çok sağ olun. Var olun. Çok sağ olun. Biz teşekkürleriz. Sağ olun. Değerli televizyon tamaşaçıları, hele şairimizin operatörümüz yakından götürsün. Bəli, iki yuva adlı kitabı. Yaxşılık dağlara qar yağıb. Hele Ədibə müəllim. O Ədibə müəllimin bilirəm ki ən gözəl necə deyirlər? Arxivin ən gözəl yerində durur bu əsərlər. Şairimizin bütün əsərləri unudulmaz və gözəldir. Ən müəllim, şairimizin bir şah əsəri var. Əgər televiziya tamaşaçılarımıza da çox xoş olardı. Elə öz evladı Ədibə müəllim piyanina da ifa eləyərdi. Mən də o şah əsəri ürəklə, qəlblə oxuyardım. Allah sizləri var eləsin. Əgər icazı verirsə, o əsəri ifa eləyək, dinləyicilərimiz də dinləsinlər. Buyurun. Bu dünyada bin iki günüm təkcə səndən xoşum gəlir. Bu dünyada bin iki günüm təkcə səndən xoşum gəlir. Ayın cəbin siyah telli təkcə səndən xoşum gəlir. Ayın zəvir siyah telli təkcə səndə xoşum gəlir.
altını az asti, al canımı daha besti, kılıncını az asti, al canımı daha besti, yığılsa da neyli yesli, təkcə səndə xoşum gəlir. Yığılsa da leyli əsli, təkcə səndə xoşum gəlir. Bu nə işmək, bu nə nazlı, eşkin günəş qəlbin yazdı. Gündə milyon desəm, təkcə səndən xoşum gəlir. Bil ki səndən xoşum gəlir. Gülüm səndən xoşum gəlir. Bu nə işvəy, bu nə nazı, eşkin günəş qəlbin yazdı. Gündə milyon desəm, xoşum gəlir, gülüm səndən xoşum gəlir, mənim səndən xoşum gəlir. Üzüm günəş, saçım gecə, bu ellərdən keçə keçə, harda olsan Bakı Gəncə, təkcə səndən xoşum gəlir. Uzun səhər saçın gecə, bu yerlərdən keçə keçə, harda olsan Bakı Gəncə, təkcə səndən xoşum gəlir. Gülüm səndən xoşum gəlir, bil ki səndən xoşum gəlir. Əmməlim, bu şah əsər mən belə eşitmişəm və belə də qəlbimdə var ki, mərhum şairimiz öz qadın üçün yazıbdır, Ədvə müəllimin anası üçün yazıbdır və gör necə gözəl məhəbbət olub ki, bax bu ifa, üzr istəyirəm, bu nəğmə doğrudan da xalq artistlərinin, əməkdar artistlərimizin dilindən belə düşmür. Mən bir daha şairimizin məkanı cənnət olsun deyirəm, ruhu şad olsun və Ədvə müəllimə çox sağ olun, bir daha dəyərli musiqiçilərimiz də var olsunlar. Məsələn müəllim, xoş gəlib, səfa gətirmişsiniz, verilişimizdə sizi də görməkdən çox böyük məmunuq. Mirəsən müəllimə, dəyərli televiziya tamaşaçıları, valla çox sual verməyə ehtiyac yoxdur. Çünki əvvəlki verilişlərimizdə Mirəsən müəllimi izləyicilərimiz, dinləyicilərimiz çox yaxından tanıyıblar. Mirəsən müəllim Qəbələnin Səsi Yazarlar Birliyinin müavinidir. Mirəsən müəllim, sizə hər zamanki kimi yaradıcılıq uğurları arzulayıram. Buyurun, dinləyək sizi. İşte, çox sağ olun, Nurlan müəllim. Qəbələ TV-yə dərin minnətdarlığımı bildirirəm ki, bugün Tacəddin müəllim poeziyasına yığışmışıq. Onun ruhu qarşısındayıq. Sanki bir imtihan veririk. Biz dəfələrlə onu imtihan vermişik. Hər halda ən azı 3 almışıq onunla. Allah ruhu şad eləsin. Tacəddin müəllim evində biz çox çörək kəsmişik. Qızı Ədibə xanımın o qədər çayını içmişik ki. Çox sağ olsun. Dəyərli insan idi. Dəyərli yazar idi. Ondan sonra mən özümə ustad Emin müəllimi seçmişəm ki, bizim ustadımız Emin müəllimdir. Emin müəllim də sağ olsun. Biz Qəbələnin Səsi Yazarlar Birliyinin
daha doğrusu Şairler Birliği'nin üzleri olarak mütemadi tedbirler geçiririk. Ve maraqlı budur ki, Qəbələnin səsi TV ilə Qəbələnin səsi Şairler Birliği'nin vəhdəti təşkil olundu ve ilk dəfə mən də oranın qonağı oldum. Ona göre de sizə minnettarlığımı bildiririm. Tacəddin müəllim hakkında çok danışmaq olar. Onun poeziyasına hamı vurğunudur. Şəxsən elə deyimləri var ki, çox yadda qalandı. Məsələn, mən nəsr formasında deyəcəm onu. Deyir ki, qışda müşahidə edir, quşların dimdiyi əzgilə batdı. Yəni onu gördü o şair. Və yaxud da deyir ki, ağaçdələnin necə ağaçda o yuvanı qurması. Sanki onu axıra kimi şair izləmişdi. Veyahut da belə bir deyimi var ki, deyir, bir gözəlin yanağındakı qırmızını min dənə almada mən görməmişim. Gözəl deyimdir. Ədibə xanım, belə bir atanın evladı olduğunuza görə sizə də minnətdarlığımı bildirirəm. Fəxr eləməyinə dəyər. Biz necə fəxr eləyirik, siz də fəxr eləyirik. Mahnıları yadda qalandı. Gör necə şirin mahnılar yazılıb ki, Bakıdan Hicran xanım qonağımızdır. Gəlib onun mahnılarına müraciət eləyibdi və burada çıxış eləyir. Bizə də xoşdur. Xoş gəlmişsiniz bir daha. Musiqiçilərimizi də alqışlayıram. Təşəkkür eləyirəm belə bir məclisdə iştirak eləyirsiniz. Və özümün onun haqqında yazdığım bir şeiri oxumaq istəyirəm. Düzdür, elə şair haqqında biraz yazmaq, danışmaq da çətindir. Amma yenə daha bir qələmə almışıq nəsə. Dağlı təxəllüsün dağlardan aldın. Çox yerə şeirinlə cığır yol saldın. Uca zirvələrdə xəyala daldın. Mən çoxdan bilirəm dağlısan dağlı. Gözəl şairimiz Ustad Şahdağlı. Şeirimdə səhvlərin çoxdur deyərdin. Rədif qafiyələr yoxdur deyərdin. Qələmim nizədir oxdur deyərdin. Dəftərim olardı qaralı ağlı. Gözəl şairimiz Ustad Şahdağlı. Şairsən qəlbindən yaralısan sən. Bir qədər bizlərdən aralısan sən. Həmişə qonaqlı qaralısan sən. Quru çörəyin də yağlıdır yağlı. Gözəl şairimiz Ustad Şahdağlı. Vallah hər sözünə inan möhtacam. Səninlə olanda nə tox nə acam. Mir Həsənəm, səndən ilham alacam. Mən sənə ürəkdən bağlayan bağlı. Gözəl şairimiz Ustad Şahdağlı. Bir daha ruhu şad olsun. Siz də çox sağ olun. Bizi dəvət etdiyinizə görə minnətdarlığımı bildirirəm. Sağ olun. Sizlər sağ olun. Sizlər var olun. Çox sağ olun Mir Həsən müəllim. Şairimizin nurlu gözü kimi qəlbi də nurlu olub. Çünki onun əsərlərində bu tamamilə özünü doğruldur. Əziz televiziya tamaşaçıları, bugünkü verilişimiz Kömrü Bulağı istirahat məkanından yayımlanır. Elə bu şəraiti bizə yaratdığına görə mənim yaxın dostum, yaxın qardaşım deyərdim, Şaiq qardaşıma təşəkkür bildirirəm. Şaiq, belə gözəl dağlar qoynunda belə mövzunu qoymaq, bax, belə bir şairin verilişini ərsəyə gətirmək. Doğrudan da hava da çox gözəldir Qəbələmizdə bugün. Çünki mən aylarlandı, günlərləndi bugünkü günüm üçün dua edirəm ki, ilahi, bugünkü günümüz çox gözəl keçsin. Və əziz televiziya tamaşaçıları, öz ailənizlə hər zaman Kömrü Bulağı istirahat məkanında dadlı təamlardan dadıb istirahat edə bilərsiniz. Görünüşlərlə bəllidir ki, çox gözəl bir məkanda, çox gözəl bir yerdir. Qiymətlər münasibdir. Hər zaman burada öz əzizlərinizlə istirahat edə bilərsiniz. Var olasınız. Yenidən Hicran xanımı səhnəyə alaq. Hicran xanım, şairimizin növbəti əsərini dinləyicilərimizə təqdim edin. Buyurun, səhnə sizindir.
Hicran xanım, çok sağ olun. Teşekkür ederim. Hicran xanım, bu benim kalbimin arzusudur. İsteyirəm her zaman Qəbələ elinde, Qəbələ torpağının toylarda sizinle bir gelə, necə deyirlər, səhnələrə bir bölüşək. Teşekkür ederim. Her zaman efirlerden əsi olmayasınız. Çünkü bu dinləyicilərimizə, izləyicilərimizə bəllidir ki, her zaman efirlerdəsiniz. Səsiniz biraz da zirvələrdən gəlsin. Çok sağ olun. Əziz izləyicilərimiz, mən bayaq da sizlərə dedim və her zaman deyirəm, bir yaxın bizim Qəbələ torpağının evladı var Çin Xalq Respublikasında. Qərbildə yaşayan vətən oğludur. Qəbələli balası Cabbarlı Fərhad var, Arzu oğlu. Çində yaşayır həm yerlimiz. Magistraturanı bitirib, aspiranturaya daxil olubdur. Elə bu adından onu ürəkdən təbrik edirik. Mən biləni Həmzəllidə doğulub, boya başa çatıb, Çin Xalq Respublikasındadır. Elə məndən xahiş eləmişlər. Bizə elə Kitayda da, Almanyada da, Azərbaycanın bölgələrindən tutmuş bütün dünyanın hər yerində Qəbələ televiziyasını izləyirlər. Bir daha sağ olun, var olun, əziz izləyicilərimiz. Bir neçə il öncə toylardan bu insanla tanış olmuşam. Mən Cəlil bəy, bu vətənin şair oğlu. İlk təxəllüsü Cəlil Komratlı idi. Və vallahi ürək ağrısı ilə deyirəm, oğul balası şəhidlik zirvəsinə uzalandan sonra Xeyir bəy ilə mən çox məclislərdə bir bölüşmüşəm o məclisləri. Hətta o yola salınan günü yadımdadır. Ruhu qarşısında baş əyirik. Məkanı cənnətdir onların hamısının. Mən belə şəhid ata analarının əllərini öpürəm. Cəllata, sizin başınız ucadır. O qədər zirvələrdən də, dağlardan da ucadır. Oğulların ruhu qarşısına baş əyirik. Oğullardır bugün də bizə rahat nəfəs aldıran. Təbii ki, bizi yaradan Allahımıza bir də o oğullara borcumuz var. Xoş gəlib səfa gətirmişsiniz Cəlil bəy, buyurun. Təşəkkür edirik Nurlan müəllim. Öz adından, ailəmin adından, evladımın ruhu adından sizləri salamlayıram. Sizlər var. Qəbələnin səsi proqramında siz olmaqla Qəbələ TV-ni salamlayıram. Gözəl müşkilərimizi və gözəl qonaqlarımızı salamlayıram. Bizim Qəbələnin şah əsərlərindən olan mərhum şairimiz haqqında təşkil etdiyiniz bu gözəl tədbir həqiqətən də onun adına, sanına, ruhuna layiq bir tədbirdir. Sağ olun ki, bu gözəl sənətkarı yad etmişsiniz. Və sizin bu tədbiriniz bir daha tarixə sübut edir ki, Qəbələ torpağı şairlərə hörmət qoya bilib və bugün də yaxşı şairləri hörmətlə yad edir. Tacəddin müəllim buna layiq bir insan idi. Yəni, Ədibə xanım onun balası və onun şəxsində qalan balalara deyərdim ki, atanızla Ədibə xanım fəxr edə bilərsiniz. Sizin atanız, yəni, sizləri büyüdü, bərsəyə yetirsə də Qəbələ torpağını Azərbaycan məkanında tanıdıb. Həqiqətən də laqincə tanınıb. Bəli, doğrudur. Yəni, Qəbələdə bəlkə də ilk şairdir ki, onun əsərlərinə mahnı bəstələnib. İndikilərdən fərqli olaraq, çünki indiki mahnıların, yəni kim istəsə gedib mahnı bəstələtdirə bilir. Lakin o vaxtlar xalq seçir dağı qaradan bizim bəstəkarlarımız da seçirdi. Bəli, Ələkbər Tağıyev kimi, bəli, Əksər Cəmanşirov, Vasif Adıgözəlev kimi. Bəli, senzura var idi, bəli, xalq seçir dağı qaradan hər mahnıya hard idi ki mahnı bəstələnmək. Amma sənətkarımızın 20-yə yaxın mahnısına, şiirinə mahnı bəstələnibsə, yəni Tacəddin müəllim Qəbələnin elə şah əsəri olaraq da qalmaqdadır. Ruhu şad olsun şairimizin. Amin Allah. Kitabları da göz önündədir. Bəli, bəli. Tacəddin müəllimlə mən də yaxın olmuşam. Onun evində mən də çörək kəsmişəm. Mənim evimin də bir neçə dəfə qonağı olub, evimdə də çörək kəsib. Çox sadə, yaxşı insan idi. Yəni sözün həqiqi mənasında ağa ağa, qaraya qara deməyi başarırdı. Yaxşı şeirə deyirdi, bax yaxşı şeirdi. Biraz mənası olmayan, poetik tələblərə cavab verməyən şeirə deyirdi. Hələ
bir gedişdə bu şiirin üstündə tələsmə. Bir neçə gündən sonra həqiqətən də görürdün ki, Tacəddin müəllimin sözü öz yerinə düşürdü. Ruhut bir daha şad olsun. Onun satirik şiirlərindən mən birini səsləndirim. Gör, qısa bir şiirdə, qısa az hicası olan bir şiirdə nə böyük məna verib. Yazıb ki, bədəndən ayrılmış bir malın başı axıdırdı gözündən elə hey yaşı. Yanmıram axı söyləyirdi mən ki, ayrılıblar, ayrıblar məni bədəndən. Ona görə gözümdən axıdıram yaş, qorxuram yeyə məni bir mal baş. Görün, nə gözəl şiirdir, həqiqətən də. Çox mənalıdır. Başqa bir şiirdə yazıb, könül bu zamana bir tərəzidir, ağır göz yüngülü basacaq bir gün. Kim ki el malına xəyanət edir, onu damla damla qusacaq bir gün. Dövr zaman həqiqətən də sübut elədi ki, el malına xəyanət eləyənlər vaxt vədə gəldi, elə udduğu kimi də qusmağa başladılar. Yəni, Tacəddin müəllim dövrün nəbzini tutan şairlərdən idi. Ruhu şad olsun. Nurlan müəllim bizi də dəvət elədi. Yəni, ağrılı, acılı notlara da biraz toxundurduz. Mən, yəni, şadam ki, yeri gələndə sizə o minnətdarlıq edirəm ki, o evladımın o, yəni cəbhəyə getməmişdən əvvəl o yola salınma mərasimində axır görüşənlərdən biri də siz olmasınız. Vallahi mən bunu Cəlil müəllim bilirəm, onu hər yerdə qeyd edirəm. Vallahi ürək ağrısından özümə sığışmıram. Çünki mən Xeyirbəylə siz şahidsiniz ki, biz nə gözəl məclislərdə olurduq. Yəni İlahi o evladları seçmişdi. Cəlil müəllim, Allaha and olsun ki, İlahi o evladları seçmişdi. O necə tərbiyəli, necə qanacaqlı bir insan idi. 30 ilə yaxındır ki, yəni 30 ilə yaxın bir müddətdə bəlkə də Qəbələ torpağında bu Qarabağ mövzusuna, qaşqın köşkün mövzusuna mənim qədər bəlkə də müraciət edən şair olmayıb. Yəni bunu mən bir bugünkü gündə reklam olmaq üçün demirəm. Amma heç deməzdim ki, axırda da vətən mən, Allah məni balamla sınayacaq. Kömratlı bugün yəni bir xeyirbəy kimi yeri gələndə söz deyəcək. Yəni həyatdə çox şairlər olub. Yəni görkəmli xalq şairimiz Hüseyin Hüseynzadə evladını itirəndən sonra evladının adını götürüb Hüseyin Arif kimi tarixdə qalıb. Onun bir şiirində düzdür, mən də evladım haqqında o xatirəsində kitab da yazmışam. Elə onun timsalında bütün şəhidləri... Mən təşəkkür edirəm ki, o bəli, kitabın birini də mənə hədiyə vermişsiniz. Bəli, o mənim ən gözəl yerlərimdədir o kitab. Bəli. Yəni Hüseyin Arif şiirində qeyd edib ki, övlad məhəbbəti ülvi məhəbbət, dilinin əzbəri odur hər kəsin. Həyatda bir dəfə özündən deyən, qanırılıb 100 dəfə evladdan deysin. İldırım şığıyıb, şimşək enməsin, dalğalar sahili söküb yenməsin. İldırım şığıyıb, şimşək ensə də, dalğalar sahili söküb yensə də, min ulduz qaralıb göydə sönsə də, bir evlad çırağı yerdə sönməsin. Vaxtsız saçlarıma ələnsə dədən, Hüseyin Arifəm istərəm ki mən, ata arxasında dağa bənzəyən, ata sinəsində dağa dönməsin. Allah heç bir ataya evlad dağı qismət eləməsin. Amin. Bu dağı çəkmək, sözdə kiməsə bəlkə də əsant gələr, amma bu dağı çəkmək elə gündə 100 dəfə ölüb dirilmək kimidir. Bir daha vətən başın sağ olsun deyirik. Evlatlarımız bu vətənin tarixində yeni bir tarix yazdı. Hamımız hər vaxt deyirdik ki, yəni biz namusumuzu, qeyrətimizi 5 paralıq elədik. Vətənimizin bir hissəsi ya dillərin əlindədir, bədnam qonşularımızın əlindədir. Tarixdə ilk dəfə bəlkə də bizim şəhid balalarımız, öz sağlamlığını itirən qazilərimiz, 44 günlük vətən müharibəsinin iştirakçıları bəlkə də Azərbaycan tarixində ilk dəfə yeni bir tarix yazdı ki, əldən gedən torpaqları qaytardı. Yəni, burada mənim də balamın imzası varsa, yəni, mənim üçün düz deyib, bu təsəlli deyil. Amma qismən də olsa gəlib təsəlli verədi ki, sənin də balan uca bir
şərəfə, o məqama yüksəlib. Səlim əlim, biz bir vətən olaraq, bir xalq olaraq bayaq dedim və dəfələrlə təkrarlayıram. Bu mənim üçün təkrar da ölüb, bu mənim boynumun borcudur ki, bir xalq olaraq göydə Allahımıza, yerdə o balalara, o ata-analara borcumuz var. Çox sağ olun, təşəkkürümüzü bildirir sizlərə. Sağ olun, Nurlan müəllim. Mən çıxışımın sonunda 90-cı illərin şəhidlərinə yazdığım bir şiirdən son bəndini istərdim səsləndirim ki, mən o vaxtda qeyd eləmişdim. Kim deyir, batıbdır günaha onlar, örnəkdir bugünə, sabaha onlar. Yaxındır bizdən çox Allaha onlar, nurdan yoğrulubdur nurdu şəhidlər. Biz ən azı biz belə bilirik, istərdi ki, xalqımız da belə bilinsin ki, şəhidlərimiz nurdan yoğrulub, nura dönmüş balalardır. Bir daha mən sizlərə təşəkkür və uğurlar arzu edirəm. İnanırıq ki, siz Qəbələmizi, Qəbələnin səsi proqramı ilə necə ki dünyaya tanıtmışsınız. Bugündən sonra o qədər uğurlarınız olsun ki, elə bütün dünya baxanda desin ki, Qəbələ sağ ol, var ol ki, siz Qəbələni tarixdə, dünyada belə tanıdırsınız. Bu işdə sizin komandanıza, gözəl müşkilərinizə təşəkkür edirik. Çox sağ olun. Allah əsi eləməsin. Təşəkkür edirik, var olasınız. Və mən də öz adımdan Qəbələ televiziyasına, rəhbərliyimizə və heç bir zaman simaları görülməyən operatorlarımıza, Mehdi qardaşımıza təşəkkürümü bildirəm. Belə gözəl bir veriliş alındı və ideal qrupunun gözəl musiqçilərinə öz təşəkkürümü bildirirəm ki, onlarla birgə bir verilişimiz alındı. Çox gözəl bir verilişimiz alındı mərhum şairimiz haqqında. Hicran xanım oxumazdan öncə sonluğu istəyərdim yenə Ədibə müəllimin, şairimizin, evladının son sözlərinə bitirək və dəyərli televiziya tamaşaçıları, növbəti verilişimizdə görüşənə dək Ədibə müəllimlə sonluğu bitirək, inşallah sonda Hicran xanımın bir nəğməsini dinləyəcəyik. Buyurun Ədibə müəllimə. Nurlan müəllim, mənə ikinci dəfə söz verdiyinizə görə təşəkkür edirəm. Mən haşiyədən çıxmaq istəyirəm. Bizim şəhid atamızın burada çıxışı mənə çox təsirləndirdi. Yəni, mənim atamın ən böyük arzusu bu Qarabağın alınması idi. Torpaqlarımızın, bəli, torpaqlarımızın azad olunması idi. Və o bugünü görməsə də, mən Cəlil müəllimin oğlu kimi igidlərin qanı bahasına alınan torpaqlardan biri olan Şuşamızdan torpaq gətizdirib mən atamın məzarına səpdirmişəm. Yəni onların sayəsindədir. Onu mən görmüşdüm, bəli, görmüşdüm, bəli. Sizin şəhid valideynlərinin, şəhid atanalarının və şəhidlərin ruhu qarşısında Cəlil müəllim baş əyirəm. Bütün şəhidlərimizin, yəni məni tanıyanlar bilir ki, mən onlara qarşı nə qədər bir həssas qəlbə malikəm. Var olasın, bəli, bilirik. Həmişə də təbliğ eləyirəm şəhidlərimizi də, onların qəhrəmanlıqlarını da gücüm çatan yerə qədər. Bir daha onların ruhu qarşısında baş əyirəm. Sizə, Nurlan müəllim, Qəbələ televiziyasının bütün əməkdaşlarına, xüsusilə burada bayaqdan ayaq üstə qalan Mehdi balamıza təşəkkürümü bildirirəm. Mənim həmkarlarım, musiqiçi qardaşlara, Sərvan bəyə, Bəhruz bəyə, Nurlan müəllim, sizin özünüzə, Hicran xanıma ki, yenə bir daha qeyd edirəm. Sizlər var o boyda məsafəni qət eləyib gəlib, sağ olsun. Və burada mənim atamın dostlarına, hər birinə təşəkkürümü bildirirəm. Sağ olun, var olun ki, bugünkü gündə belə bir... Yəni, sizin ürəyinizin o arzusu mənim ürəyimin arzusu. Çox şükür, bəli, arzularımız yetir. Allah hər zaman sizi arzunuza yetirsin. Çox sağ olun, Ədibə. Və bir daha hər bir üzə təşəkkürümü bildirirəm. Sağ olasınız, var olasınız. Yolunuz açıq olsun və bu verilişə uzun ömür arzulayıram. Amin Allah. Uzun ömürlü olsun. İnşallah, inşallah. Həmişə sizi efirlərdə görə, həmçinin Qəbələ televiziyamızın da verilişləri davamlı olsun inşallah. Çox sağ olun, var olun. Təşəkkür edirəm bir daha. Çox sağ olun. Hicran xanım, səhnə sizindir. Növbəti mahnını sizdən eşidək. Dəyərli televiziya tamaşaçıları, gələn görüşə dək. İnşallah növbəti Qəbələnin səsi verilişində görüşənə dək. Allaha əmanət olun. Özünə doğru
sonra göster ne yalandı ne doğru. Bakıp gözlerime ağrım ağrım. Ya sevdiğini de ya bırak gidim. Çekip ellerimden özüne doğru. Sonra göster ne yalandır ne doğru. Bakıp gözlerime ağrın ağrın. Ya sevdiğini de ya bırak gidin. Yüreğimi ağlatma, acılarımı oyatma. Ben her şeyimi bırakıp sana geldim, bunu unutma. Yüreğimi ağlatma, acılarımı oyatma. Ben her şeyimi bırakıp sana geldim, bunu unutma. Unutma.